Hər kəsə salam, kanalıma xoş gəlmişsiniz. Müğənni Xatun sosial media hesabında dünyasını dəyişən qardaşın Balaşın məzarı üstündən çəkilən videonu paylaşıb. Qardaşının yoxluğu ilə barışa bilməyən sənətçi tez-tez onunla birlikdə olan xatirələrindən foto və videolar sosial media hesabında paylaşır. الذي جعل لكم من شجر الاخضر نورا فاذنتم من تقدون اوليس الذي خلق السماوات والارض بقدر ان يخلق مثل بلا وهو الله العليم انما من زور